Ehtiyatsız acı sözden yaralanır ürək bəzən. Taşa dönür sanki bədən, damarlarda donur qanda. Söz ürəyə toxunanda. Acı sözdə zəhər ki var, ürəkləri parçalayar. Ötüşsə də günlər aylar, ağrıları qalar canda. Söz ürəyə toxunanda. Söz yarası yaman olur. Söz yarası yaman olur. Qəlbimizdə duman olur. Ömrümüzdə güllər solur. Ümid sönür bir canda. Söz ürəyə toxunanda. Söz ürəyə toxunanda.